Geridə qalan 2018-ci il Şəkinin futbolçu qızları üçün uğurlu il olaraq yadda qalıb. Region liqasında çıxış edən oğlanlardan fərqli olaraq U16 qızlar arasında iştirak edən Şəkinin gənclik komandası birinci dövrəni ikinci pillədə başa vurub. Qızlar son turda Ağcabədinin Aran klubunu 5-0 hesabı ilə darmadağın etməyi bacarıb. Birinci dövrədə 28 xal toplayan gənclik liderdən cəmi 5 xal geri qalır. Klub ikinci dövrədəki ilk oyununu yanvarın 16-sı doğma meydanda Bakının Keşlə klubuna qarşı keçirəcək. Bombardirlər yarışında da Şəki qızları öndədir. Belə ki, klubun hücumçusu Nahidə Məmmədova birinci dövrədə rəqib qapılarından nə az nə çox 34 top keçirib. Bu siyahı da milli komandanın da əsas üzvlərindən olan Nahidəyə çatmaq isə real görünmür. Gənclik klubu ikinci dövrəyə hazırlıqlarını da davam etdirir. Komandanın əsas məqsədi isə ölkə çempionu olmaqdır. Şəki futbolçuları üçün, Şəki qızları üçün 2018-ci il ən yadda qalan illərdən bəlkə deyəlim biridir. Yəni bu nöqtə nəzərdən demək istəyirəm ki, 16 yaş qrupunda bizim qızlarımız əzmkarlıq göstərir. Hal-hazırda ikinci yeri komanda, 14 komanda arasında ikinci yeri gedirik. Ümidvaram ki, uşaqlar çalışır, səylə çalışırlar ki, istəyirlər ki, birinciliklə başa vuraq. İndi əlbəttə qarşı oyunlarımız daha çoxdur. Birinci dövrə başa çatdı. İkinci dövrə ayın 16-sında start götürür. Bakı komandasından yerdə, Şəkidə inşallah biz oynayası yox. Elə bilirəm ki, uğurlu olacaq, elə bilirəm. Bu 2019-cu il bizdən ötəri çox əzmkar bir ildir, həm də elə bilirəm ki, uğurlu bir il olmalıdır. Yəni biz səylə çalışırıq, istəyirik ki, komandamız Şəki komandası, yüksək liqadan gedən komandan biri olsun və biz əzmlə çalışırıq. 13 liqamız Zakatala'da birisi, orada regiondur, orada çıxış edir, öz uğurlatan çıxış edir. Hal-hazırda 13 liqasında olan gənclik komandamız birinci yerdə gedir hal-hazırda. Yəni bu uğurlu nəsələ hamısı mənə də sevindirir, uşaqlar da sevinir.